Yəni ki, flora xalası yəni, sizin heç yox, bilirsiniz nətərdir. Mən əvvəla floranın gözünün qabağında, qucağında böyümüş adam. Mənim ağzım nədir mən Flora xanım? Bir sözün qabağında bir söz var. Flora xanım. Hə? Bu belə. İkinci birisi ki, Flora xanım xanımdır, qadındır. Mən heç anamın da sözün qabağına söz qoymamışdım. Yo. Mən fikir söyləyə bilərəm, məsləhət və nə istə olmuşdu. Mən bibim rəhmətə gəldə Firuzə xanım gəlir. Allah rəhmət eləsin. Mən Süleyman Abdullayevlə 2 günlük toyda olmuşdum Cəbrayıl rayonunda. Toy çalıb oxumuşuq orada. Özü Süleyman müəllim məni o qədər oxudu ki, Aşıq Gəncəli təzə çıxmışdı o vaxt. Hə, Brilliant xanım oxuyor. Gəlmişəm 2 gün. İndi burdan tutalım ki, Cəbrayilə gedərsən 4 saat, o vaxt gedirdin 8 saat. Çünki yollar bərbad. Hə, mən gəlmişəm, zəng eləyibdir, həqiqət bibimin qızı, zəng eləyib ki, bəs bibi rəhmətə gedibdir. Xəbərsiz ev telefonuna. Anam da deyib ki, Cavanşir dursun yuxudan gələrik, rayondan toydan gəlib yatıb. Bunun üstə incikli əmələ gəlir. Düzdür, mənim bibim hamıdan çox istəyibdir. Flor xanım onu da deyib. Bu inciklik yaranıb deyə bir kəlmə sözü 30 ildir, 50 ildir dartırlar, uzadırlar. Dartır, əvvəlin burada nə var? Flor xanım məni istəməsə, mənim haqqımda danışma.